Salam oyun sevərlər, salam əziz izləyicilər. Yeni bir Türk çayma videosu ilə qarşınızdayım. Oyunumuz Assassin's Creed Brotherhood-dur. Oyunumuzun qurulumuna keçək. Setup. Yenə ingiliscə. Ok. Və next. Bu qisimdən oyunu quracağınız yeri seçirsiniz. Mən oyunu D-yə quracam. Sizdə C-D fərq yoxdur. Sizsəz qura bilərsiniz. Games və Next və bu qisimdən isə İngilizcə seçin, mən İngilizcə seçirəm, Rusça seçsəz oyunumuz Türkçə olmayacaq. Və Next, Next və qurulum başlasın, qurulum bitdikdən sonra qaldığımız yerdən davam edəcəyik. Qurulum bitdi, indi isə Türkçə əmanı quracam. Baxın, bu oyun ikonu. Sizə burada göstərmək istədiyim bir şeylər var. Dosya kolumunu açıram. Baxın, burada backup bir faylımız var. 235 MB-lıq. Bu faylda eynidir. Yəni, faylarınız zərər görərsə, oyunu açmasa, bu faylları qaytarıb, oyunu əvvəlki vəziyyətində qaytara bilirsiniz. İndi isə Türk cəhəmamızı quraq hazırsınızsa, bu iki faylı kopyalayırıq. Baxın, bu iki faylı kopyalayırıq. Kopyalı və bu qismə yapışdırırıq. Bütün öyrəni keçərli yap. Və kopyalandı. İndi isə oyunumuzu açıb baxa bilərik. Oyunumuz türkçədir mi? Türkçədir. Güzel çıxmış. Yoxdur. Tamam. Gördüyünüz kimi oyunumuz türkçə oldu. Bu videodan bu qədər dostlar. Kanala abunə olmağı, yorum yazmağı və videoları bəyənməyi unutmayın. Suallarınız olarsa yorumlarda bildirin. Sağ olun.